Salam, xoş gördük hörmətli Missiya TV izləyiciləri. Sizə sabaha oktyabrın 15-nə olan hava proqnozunu təqdim edirik. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və axşam yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Şimal şərq küləyi gündüz cənub şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 12-16 dərəcə isti, gündüz 17-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 765 mm civə sütun olacaq. Nisbi rütubət gecə və gündüz 60-70% olacaq. Azərbaycanın rayonlarının bəzi yerlərində ara bir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var. Gündüz əksər rayonlarda yağıntıda fasilə yaranacaq, ara bir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-15 dərəcə isti, gündüz 16-21 dərəcə isti, dağlarda gecə 3-7 dərəcə isti, gündüz isə 10-15 dərəcə isti olacaq. Belə əziz izləyicilər, hava məlumatını dinlədiniz, sizsə bu dəyişkən havalarda özünüzü qorumağı unutmayın. Görüşənə dək.